Ulu Tanrı və şərəfli Türk millətin adı ilə salam arz edirəm. İcazə istəyirəm, 50 il qurbətdən sonra 85 il öncə ailəmizdə vətənim Urmuda öyrəndiğim Türk dili ilə xidmətizə bir neçə kəlam arz edəyəm. İran Türklərinin Konqresinin müdiri olaraq mən Əli Rıza Əmir Nəzmi Əfşar, Yasəmən xanım Məhmudovanın adaylığın bu müsəlman türk ölkələri və Qafqaziyanın qaranlığında bir parlaq ulduz görürəm. İllər boyu tanışlıq, siyasi və bilimsəl bağlantılardan sonra iki həftə öncə Yasəmən xanımın soyadının sadəcə Qaraqoyunlu deyil, Məhmudova Qaraqoyunlu olduğunu fərq etdim. Bundan da onun tərcihini yaxşı bildim, anladım və bu mənim və 400 milyona yaxın dünya türklərinin onunla olan türk mənəvi bağlımın daha güclətdi. Çünki Yasəmən xanımın soyuna və kulturuna olan inancın və bağlamı tam ayrı inancılardan daha üstün olduğunu hamımız inandıq. Bu da bu kimlik krizində yaşadığımız dünyada ən kutsal və gərəkli bir tərcihdir. Mən sosial ömrümdə idealist olduğuma görə bir müərrif olmadan öncə bir münəqqid və bir tərifçilikdən artıq bir tənqidçiyəm. Yaşımın boyuca uşaqlığımdan belə Atatürk'ü, Məclis Səltənəyə Əfşarı, Ənvər Paşanı, Nuri Paşanı idealım görmüşəm və Yasəmən xanımı tanıyandan sonra səmimi yürəkdən deyirəm ki, onu da bu sırada beşinci görürəm. Yasəmən xanım da idealı mənim atam kimin Alper Turan, Atila, Çəngiz Xan, Səlcuq, Nadirşah, Atatürk və görüşü doğru Turandır. O, zorluqlardan qorxmayan, qəlbinin çağrısını ifadə etməkdən çəkilməyən, açıq və yeni düşüncələrdən bəyanından iba eləməyən mütləq bağımsız, tam cəsarətli vətənimiz Azərbaycan, Qafqaziya, Orta Doğu və Türk dünyası üçün ümidlərini cəsarətlə dilə gətirən bir dişi əslandır. Tam sosial və çoxlu yasal güclərin qadın cinsiyyətin aşağılatdığı, sınırlatdığı, sahibləndiği bir dünyada və üzdən İraq ən intelijentlərimiz iki qadını bir insan saydığı bir belə bölkədə bu cəsur türk dişi əslanının quzey və cüneydə vətənimiz Qafqazda və tamam türk dünyası üçün idealları və insanlığa olduğu sevgisi və türk idealarına bağlılığı bir ilahi hədiyə və çağrışı hesab olur. Yasəmən xanımın adaylığı oyanmış vücudların çağrısı olub, onun seçməsi həqq və ədaləti üstün tutan insanların milli onuru və birliyin göstərməkdədir. Sonda türk millətini dünyanın hər harasında olursa olsun, uca tarının lütfünə və Yasəmən xanım Qaraqoyunlunun milli məclisə seçilməsin siz türklərin şərəfinə tapşırıram. Tarı türkü qorusun.